dövründə məktəblərin açılması xəbərinə sevinənlər olsa da, dərs ləvazimatlarının qiymətlərindən narahat olanlar da az deyil. Unikal.org olaraq qiymətləri öyrənməyə çalışdıq. Görəsən, bəs mövcud qiymətlər paytaxt sakinlərini qane edirmi? Və sizlər üçün ən çox istifadə olunan məktəb ləvazimatlarının qiymətlərini öyrəndik. Belə ki, qələmlərin qiyməti 31 manat 50 qəpik, dəftərlərin 30 qəpik 1 manat arası, çantaların qiyməti 7-4 manat arası və digər məktəbli əşyaların qiymətləri isə 1-10 manat arası dəyişir. Uşağımız məktəbə gedəcək, 1-2 sinifə gedəcək, bu məktəbə qədərə gedəcək. Paltarlarını almışdım, çatmayanlar da bugün gəldim aldım. Artım hiss olundu, çünki yubqa aldım, ondan gördüm, yəni 40 manatı yubqa olmaz uşağı yubqası. Yəni bahalaşma var. Bahalaşıb, hə. Bütçənizə təsir edir. Eləyir də, eləyir. Yəni şikayətim yoxdur, amma eləyir. Bahalaşma yoxdur, indi əksinə ucuzlaşdı, qiymətlər biraz da aşağı inib. Çünki alıcılıq biraz aşağı səviyyədədir. Yəni, hamısı almayıb da. Ona görə qiymətlər qaydasındadır. Rusqa dəftər hamısını almışıq. Gəlin. Nə qədər xərciniz çıxıb, bilmirsən? Belə bir mənlə qardaşımı saysaq, 100 nəsən var. Təkcə mənə saysaq, 20-40 nəsən var. Qardaşım 5-ə keçir, ona də çox şey. Min qiymətdir daha, 7,5-6 manat belə. Yəni, keçən ilə eyni səviyyədədir, yəni elə müqayisə edir. Biraz yəqin, ya, 30-40 köpü qalxar, çox yox. Hiss eləməmişik bağlaşma, uyğundur, qiymətlərə uyğundur.